Mınanday ayaz körgün yok mu? Osu vaxt kayın, mınanday ayaz körgün yok mu? Sosial şəbəkələrdə hər kəsi heyrətləndirəcək, eləcə də kədərləndirəcək görüntülər yayımlanıb. Bu yaxınlarda Qazaxıstanın soyuq çöllərindən birində 52 dərəcə şaxta qeydə alınıb. Şaxta nəticəsində ərazidə olan bütün canlılar yerindəcə donub. 6-sı günü bugün. Nəyə can sıqırıbdı? Qoy, qat-qat soğuqdan. Neki görürsün. Durğan orunda qat qalğan qo. Оо, мынаны караңдар, Алматы. Табак сокус. Түндөгү аязды караңдар. Оо, эки кат катты. Оо, чөйрө. Оо. Не деген? Оо, үстүнө тышкан ба бирден кемелген күн чыгат. Оо, кыш жан керек. Оо, ёо, тоо. Не деген аяз? Эки видимо. Төрөсүгө кыпкалдым экен өзү. Сонда бирден кеген. Мындай аяз көргөн жокмун ошол убакка чейин. Мындай аяз көргөн жокмун. Кашып бара жаткан ак бүгүн каткап. Чылыгынын дерек.